Tam əziz tamaşaçılar. Bu plakatların arxasında Şəkinin Xan Məscididir. Uzun illər ərzində biz gözləyirdik ki, Xan Məscidi restorasiya olunsun, təmir bərpa işləri aparılsın və nəhayət ki, yaxşıdır ki, bu işə başlanılıb. Mən çox sevinirəm. Əsli kökü Şəkili olanlar da sevinirlər, əgər kim ki görüb, görməyənlər də işləyib, sevinəsidirlər, işlər gedir. İnşallah, ümid varam ki, çox yaxşı şəkildə restorasiya işləri aparlar və ola bilsin, ibadətə açıq olar. İbadətə açıq olmasa da, heç olmasa məscid gözəlləşər, çürüyən taxta materiallar dəyişdirilər. Dam örtüyü, döşəmələr və s. Axır ki, belə sağ olun, sağlıqla qalın, Allah hamınızı sevindirsin.